Salamlar. Müəllimlər üçün Excel təlimlərimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu gün mövzumuz nədir? Bu gün biz artıq ə, məktəb üzrə təqvim hazırlayırıq. Bundan öncəki videoda biz müəllimə özəl dərs cədvəlini hazırlamışdıq. Yəni bir növ müəllimin özünün həftəlik planını hazırlamışdıq. Bugünkü işimiz isə dünənkindən biraz daha çətindir. Yəni biraz daha qəlizdir. Çünki burada biz bütün məktəb üçün dərs cədvəli hazırlamağa çalışırıq. İlk öncə gəlin izahatımızla başlayaq ki, biz bu videoda tam olaraq nə etməyə çalışırıq, ondan sonra təbii ki, başlayaq işimizi yerinə yetirməyə. Birinci anlamaq lazımdır ki, dərs cədvəli hazırlamaq üçün Excel-dən daha mükəmməl proqramlar var. Yəni xüsusi proqram tərtibatları var ki, bunlar sırf məktəbin dərs cədvəlinin qurulması üçündür. Amma olmadı belə, oldu elə və sizdən tələb olunur ki, Excel-də dərs cədvəli qurasız və ya başqa alətiniz yoxdur. Bu zaman təbii ki, son variant olaraq biz Excel-dən istifadə edə bilərik və Excel-i mən bazarladığca ə funksiyalarından sizin bu işinizdə kömək məqsədi ilə necə istifadə edə bilərsiniz onları bunu göstərməyə çalışacağam. Gəlin başlayaq ilkincə. Bir ə, məsələni aydınlaşdıraq. Bu illik ə, dərs cədvəli, yəni bütün sinifləri özündə saxlayan dərs cədvəli ə, necə qurulur? Burada, burada bir dan komment bölməsinə gələk. Burada ə, həftənin günləri yerləşir. Yəni ki, burada həftənin günləri yerləşir. Baxın, burada birinci gün yerləşsin. Burada yerləşsin bizim ikinci günümüz bu şəkildə. Burda yerləşdirək 3-cü günümüzü belə və burda yerləşdirək 4-cü günümüzü. <coughs> bu şəkildə əzdə aşağı. Burda biraz aşağıda günümüzü, belə, da aşağıda yerləşdirək 5-ci günümüzü belə və burda da aşağıda yerləşdirək 6-cı günümüz. Yəni belə yerləşdirdik günlərimizi burda. Və bu günlərin qarşısında isə təbii ki, siniflər olacaq. Yəni siniflərin günlə özlə dərslərini görmək üçün burda çəkə bilmirəm burda çəkə bilirəm, amma yuxarıda çəkə bilmirəm. Biraz bunu yuxarı qaldıra bilirəmmi? Bəli. Burda fikir verisinizsə, bunlar da bizim siniflərimiz olur. Yəni hansı sinifə, həftənin hansı günü, hansı dərslər var. Yəni bu cədvəl artıq daha e, digərindən daha mürəkkəb bir quruluşa sahib olacaq. Baxın burda. Məsəl üçün mən bunu seçə bilmədim burda, seçdim axır ki. Bunu bir balcı yuxarı çəkək və bunu kopyalayaq. E, bir dənə kopyasını gətirək bura qoyaq. Bunu birnə və belə-belə bunu çox halda bilərik. Tibi ki mən vaxtınızı almaq istəmirəm. 3 Üç sinif üçün yerləşdirəyəm çünki bunların axırı çox gedə bilər. Nə qədər sinifiniz varsa o şəkildə gedə bilər. Məni maraqlandırır bunların hər birinin içi. Keçən fətt etdiyimiz kimi gəlim belə bir şey eləyək. Komment bölməsindən yenə də uzun bir, eee, belə deyək də, layın götürək. Məsələn təsəvvür edək ki, bu həftənin olur bizdə neçənci günü? Bu həftənin deməli ki, birinci günüdür. Həftənin birinci günü bu şəkildə işarələnənsə və birinci gün, məsəl üçün bu şi, sinif olsa, məsələn bu hansısa bir sinifdir, ona hansı dərslərin olacağı bax bu qrafonun içərisində göstərilir. Yəni bu qrafada bilir ki, həmin e, sinifə həmin gün hansı dərslər var. Və təbii ki, biz bununla yetinmirik. Niyə? Çünki bizdə burada əlavə bəzi məsələlər var. Məsəl üçün dərs cədvəli tərtib edəndə ən böyük problem şagirdlərin sətte verilən saatdan daha çox hansı bir fənnini, hansı bir fənnini görmələri olur. Yəni təcids olmaları olur. Bu zaman mən nə edirəm? Bu zaman mən çox ağıllı bir variantdan istifadə edirəm. Bu şəkildə burada ikincini də götürək, belə yerləşdirək bura. Və ağıllı bir variant nədir burada? Bir də burada göstərək. Məsəl üçün təsəvvür edək ki, burada 2 gün var. Bu dairələr mənim günlərim olsun. Bu günlərin hər ikisində də bu şagidlərimin bir dənə dərsləri olsun. Məsəl üçün yazaq bura elə öz fənnimizdən kimya. Kimya həm burada keçilsin, şagirddə, həm də burada keçilsin. Təsadüfən hər hansı başqa bir yerdə də, məsələn, başqa bir gündə də kimya varsa, bu artıq həftədə neçə dəfə kimya deməkdir? 3 dəfə kimya deməkdir. Və bizə lazımdır ki, məsələn, əgər bu 7-ci sinifdirsə, bunun setində cəmi 1 saat kimya olsun, yəni setdə olan sayı uyğun. Ona görə də mən bu kolonların ən aşağısında, baxın, yenə də kommentdən istifadə edirəm. Baxın, ən aşağısında ox qoya xəttə. Və burada, burada Əlavə bir hissə yaradıram və eyni əlavə hissədən də burada yaradıram. Və bu hissələrdə mən nəyi hesablayıram? Burada yazıram ilk öncə fənlərin adını, yəni ki, burada qeyd eləyirəm məsəl üçün fənlər, hansı də fənlərdi? Fənlər və bu fənlərin e, siniflər üzrə saatları. Deməli siniflər üzrə nəyi? Üzrə saatlar saatlar. Və bu mənə avtomatik olaraq həmin fənlərin siniflər üzrə saatlarını sayır. Düşünə bilərsiniz ki, mən bunu əllə saya bilərəm, yəni bu hesablamaya nə ehtiyac var. Təbii ki, 1, 2 sinif olsa saya bilərsiz. Amma necə setin çində, <coughs> misal üçün deyək, bir, 12 dənə sinif varsa və bu 12 sinif yox, bəlkə 20 sinif deyək, 20 sinif komplektinin sinifiniz varsa, komplekt deməyək, sinifiniz varsa və bu siniflər həftədə e, 6 gün və ya 7 gün indisəyirəm həftədə 6 və 7 gün dərsə gəlirlərsə bu zaman bu artıq sizdə 20 vurulsun 7, 2 dəfə 7-nə 14 və 140 dənə fərqli xana deməkdir və bu 140 xananın hər birinin içərisində bu fənnin neçə dəfə işləndiyini saymaq artıq insan əli üçün biraz çətin işə çevrilir və bunu mütləq şəkildə maşınlara yerinə yetirtdirmək lazımdır və bunları biləndən sonra artıq biz keçək Excel-ə və baxaq görək bu böyük cədvəli, yəni nəhəng cədvəli Excel-də necə quracağıq. Və sadəliyi üçün mən bu cədvəli sadəcə 4 sinif üçün quracam. Mən öz xəyalımda 7A, 7B və 8A və 8B tutmuşam. Çünki daha çoxu üçün videonun vaxtını heyf etmək istəmirəm. Beləliklə biz başlayaq. Bunun üçün Excel cədvəlimizi açmaq lazımdır. Bu da yazırıq yenə Excel Excel açılır və bizim burada yenə də içində işlədiyimiz fayl var. Keçən dəfə bu işi görmüşdük, yaddınızdansa. İndi burada yeni bir, e, belə deyək, tab yaradırıq və həmin tabda sheet deyə bilərsiniz buna və burada rəneym edirsiniz. Buna yazırsınız ki, məktəb cədvəli. Məkcəd yazaq, deməli, C E D. Məktəb cədvəli yazdıq bura. İndi ilk öncə bir şeyi nəzərə almaq lazımdır bir şey. Bizdə normalda e, keçən ifəki cədvəldə, məsəl üçün burada hər e, xanıya bircə söz yazılırdı. Yəni sinifin adı. Amma burada məsələ budur ki, bu bir növ cədvəllər cədvəlidir. Yəni özünün içində xırda cədvəlləri toplayan əslində daha böyük bir nədir? Cədvəldir. Ona görə də bu cədvəllə işləyərkən ilk öncə günlərə ayırmaqımız lazımdır. Baxın burdan başlayırıq. Əlavə növbətlər lazım olar yuxarı əlavə edəyərik. Ona görə yuxarıdan 2 dənəsini boş qoyuram. Lap problem olsa silədə bilərəm. Lap büq bi, qoymıraq. Sonra lazım olsa özümüz əlavə edəyərik. Hər bir sinifdə maksimum 8 saat dərs ola bilər. O zaman 1-dən 8-ə qədər olan hissəni bu şəkildə seçirəm və bunları birləşdirirəm. Bu 1 bir. Ondan sonra burdan 9-dan gəlirəm 16-ya qədər. Buranı da seçirəm və birləşdirirəm. Və bu şəkildə 16-dan da yenə də 1 2 3 4 5 6 7 8 dənə 24 eləyir. Bunu da birləşdirirəm. Eee 4 dəfə 32-yə gedəcək bu artıq. Bura gəldi 32. Bunu da birləşdirdik və nəçə gün elədi? 4 dəfə 8-in 32, 5 dəfə 8-in qoy 40 olsun. 5-ci gün oldu 40. Bunu da birləşdirdik və 6-cı gün olur. 6-cı gündə olanda 48. Və belə 6+8=48. Biz 6 günlük düşünürük və bunları birləşdirdik. Və bu şəkildə bunlar oldu bizim həftəmizin günləri. Biraz cədvəli uzağa çəkirik və bu hissəni götürürük. Beləcə burda neçə 40-a gedər gəlmişdi. Səvərləmirəmsə bəli. 40-a qədər yenə keçənfə etdiyimiz kimi bura bir formatlama tətbiq edirik böyüdürük. 16 18 falan qoyuruq, 22. Və burada həftənin günlərini yerləşdiririk. Deyirik ki, məsəl üçün bu olsun gün 1, enter, burada gün 2 olur, burada gün 3 olur, burada gün 4 olur, burada gün 5 olur, burada da gün olur 6. Və bu şəkildə bir sorun var. He, hə, buna aid olunmamışdı o formatlama bir dəqiqə. 22 idi və bolduydu və bu şəkildə. 6 günümüz hazırdır. İndi burada siniflər lazımdır mənə. Təbii ki, bayaq bunu qeyd etmişdim elə. Burdan insert edirsiniz. Bir tənə əlavə sətir çağırırsınız və bu sətirdə isə siniflər yerləşdiriləcək. Məsəl üçün başlayaq gəlin 1-ci sinfdən də başlaya bilərsiniz. Məsəl üçün bizim liseydə 1 olmadığı üçün mən 6-dan başlayacam. 6A, 6B, məsəl üçün 7A, 7 belə deyək. B və 7 deyəsək J və bu şəkildə. Bunlar bəstimənə davamın təbii ki, siz istəsəniz yaza bilərsiz. Bu hissəni də yenə hamsını birdən seçib, burada da formatlama aparırıq ki, səliqəli görünsün. Bir qədər belə, bir qədər böyük və bu şəkildə. İndi burada isə, ortada isə nə yazılır? Hər bir sinifin dəstədvəli yazılır. Bu hissəni gəlin biz kopyalayaq, genişləndirək. Çünki boş qalmasın, səliqəsiz görünməsin deyə bu şəkildə nə bilə getdi. Və bunlar siniflər, bunlar da nələr? Deməli günlər. O zaman hər bir sinifin hər bir gün üzrə cədvəli baxın bu şəkildə olmuş olur. Yəni bura bir də nə böyüdə, qalınlaşdıraq, alt sayd border deyək. Yəni bu şəkildə. Yəni bu hər bir sinifin günlər üzrə nəyi olur? cədveli olur. Yəni bir sinifin bir gün ərzində görəcəyi dərslər burada olur. Buranı təbii ki, genişləndirə bilərsiniz, keçənfə dediyimiz kimi, kolonların bir neçəsini bu şəkildə seçib, hər bir kolonun cüzü olaraq genişləndirəndə ümumi bir genişlik əldə edirsiniz. Yəni eyni şeyi burada da, məsəl üçün tətbiq edə bilərsiniz, amma bu yersizdir, çünki burada lazım deyil. Burada lazım deyil, amma aşağıda lazımdır. İndi mənim bir şeyi e, sizə tam olaraq e, anlatmağım lazımdır. Bunun üçün, bunun üçün bir şeyi görək. Məsələn, burada mən bu sinifin bütün e, cədvəlini qeyd eləyəcəm, seçəcəm. Çünki bu mənə lazımdır. Sizə bir şey göstərmək üçün. Burada bu şəkildə sinifin bütün günlərini seçirik. Belə və belə. Aha. Bunu seçdik. İndi burada aşağı hissədə mən fənləri saymalıyım. Yəni ki, həf, hər bir sinifdə bu fənlərdən nə qədər keçirlər. Məsələn, bura yazaq ki, ana dili, yəni bu sətir ana dili fənnini sayır. Bura yazaq ki, riyaziyyat, bura riyaziyyatı sayır. Bura yazaq ki, məsəl üçün ingilis dili. İngilis dili, bura ingilis dilini sayırsız. Bura dey indi bir dənə ə, kimyadan zətdən yazaq. Belə. Yazdıq bunu. İndi burada əsiyahu var, bir dənə siyahı gözəl bir siyahı. Bu siyahı hər bir sinifdə bunlardan nə qədər keçirildiyini sayır. Yəni lap istəsəniz burada da bir dənə insert eləyib bura da bir ə üz istəyirəm, bura da bir əlavə şey sala bilərsiniz. Yəni Azərbaycan dilini götürüb bura keçirə bilərik və bura da bir dənə əlavə ə, sətir sala bilərik. Məsələn bura yazaq ki sinif, sinif, 2 nöqtə. Yəni ki hansı sinifdə Belədir. Bu dərs saatı hansı sinifdədir, bunu bilmək üçün. Məsələn, burada siniflərin adını təzədən yazaq. Yazaq ki 7. Deməli A. Bunu bir dənə formatlayaq və çəkək irəli. Sonra 7A deyildi bu. Əslində 6A idi. Bayaq yuxarıda 6A. Bunu bir dənə formatlayırıq, ortiya çəkək, böyüdək və biraz da ölçüsünü böyüdək. Bəli. İndi bu nəyə mənə göstərir? Bu mənə göstərir ki, 7A sinifində bu fənlərdən nə qədər keçirilib. Məsələn, all boarders desək, bu mənə ölçür ki, 7-a sinifində bu fənlərdən nə qədər keçirilib. Bunu bir dənə də belə qabağa doğru atsax, bu mənə artıq bütün siniflərdə bu dərslərin nə qədər keçirildiyini saya bilir. Öz də niyə sayır? Bütün cədvəllə üzə sayır. Bir də görüm haraya gedir bu. Çox getdi desən, geri qaydaq bəli burada bitir deyəsən. Bax burada. Məncə burada bitir. Belə. Hə, bu şəkildə cədvəlin hər birini saya bilərik. Yəni ki beləcə sayırıq. İndi bu sayma əməliyyatını təbii ki biz əllən eləmirik. Sayma əməliyyatını bir funksiya var. O yerinə yetirir. Məsələn ana dilini sayan funksiyamız bərabərdir qoyursuz burada. Bərabərdir. Biraz mən yaxınlaşım ekrana. Bir dəqiqə. Hə? ə e, yaxınlaşaq bura. İzahat görə bilərsiz deyə. Bəli. E, Bərabərdi qoyursunuz bu hissədə. Bərabərdi qoyduz. Ondan sonra yazırsınız ki, count if, count if. Bir verirsiniz count if, tabı basırsınız, count funksiyasını götürürsüz. Sonra count if sizdən soruşur ki, hansı ərazidə saymanı aparacam? Ərazi də harda olur? 7A-nın dəstə keçdiyi bütün günlərdir. Yəni burdan tutursunuz. Ərazinin 7-a qədər keçdiyi bütün günləri seçirsiniz. Bildi ki, burdan bura qədər sayacam. Onu sonra deyir ki, vergülü qoy, qoyursuz vergülü. Sonra deyir ki, nə sayacam? Bunun üçün də dırnağı açırsınız, burada belə dırnaq. İçinə yazırsınız ki, ana, boşluq qoyursuz, deməli dili yazırsınız. Ana dili yazırsınız və bunu da dırnağını bağlayırsınız ilk öncə belə. Sonra da mötərizəsini bağlayırsınız və enter vurursunuz ana dili 0. İndi eyni əməliyyatı, fikir verin, eyni kodu kopyalayıram, atıram bura, kopyalayıram, deməli atıram bura və atıram bura. Burada dəyişməli olduğum nədir? Baxın, yenə həmin əraziyə baxır. Məncə biraz ərazidə fərq oldu. Bəli, ərazidə biraz fərq olub. Bu ərazidə fərq olması ciddi problemdir, çünki bunun problemini çox yaşayarsınız. Ona görə əraziyə fikir verin. Məsələn, mən gördüm ki, ərazidə fərq eləyir. Hardan gördüm bunu? Yoxara baxın, bayaq 49 idi. Videonu biraz geri qaytarıb baxasaz, görərsiz ki, orta 50 çıxmışdı. Ona görə də mən bu kodu kopyalayıram və kopyalayandan sonra bir dəfə esc vururam. Bir dəqiqə, ha. Hə. Kopyalayıram Ctrl J. Ondan sonra esc vururam. Esc vururam ki, yəni buffer yaddaşda qalsın, amma Exceldə heç bir dəyişikliyə səbəb olmasın. Gəlirəm təzədən bura, bu funksiyanı atıram buna. Bu dəfə burada ana dili sözünü dırnağın içərisindən seçib yerinə yazıram. Deməli, riyaziyyat Ə deməli riyaziyyat. Və salam. Bu da riyaziyyatı sayır. Burada necə bir problem çıxdı məncə? Quantitative riyaziyyat məncə problem olmamalıdı, amma problem varmış kimi görür. Bir də görüm. Burada B49 riyaziyyat. Ə bir cədəiqə bunun bu hissəsini götürəcəm. Görüm problem nədir? Bunu anlamağa çalışıram. Bunu hamısını siləcəm. Buraya yazacam ki bərabərdir. Count, count if count if tabıq qoyduq, kriteriyamızı və datalarımızı atdıq, içinə mötərizəsin bağladıq və enter dedik. Hə, indi gördü. İndi eyni şəkildə burada da bərabər yazdıq. count deməli yazdık bərabərdir. funksiyanı görmür. Bəzən olur belə şeylər funksiyanı görmədiyini hardan bilirəm? Bu bu siyahı açılmırsa, deməli funksiyaları görmür. Və count if dedik. Count if-dən tabı vurduq və burada yapışdırdıq. Bunu bu dəfə də riyaziyyatı yox, burdan riyaziyyat sözünə gəlirik. Riyaziyyat yox, bu sayır ingilis dilini. Yazırıq ki, deməli, ingilis dili. Bu şəkildə saydıq və bu da bunu bağladı və enter. Bu da bunu saydı. Eyni şəkildə bura da gəldik, yazdık ki bərabərdir yəni görmür. Bəzən bu problem olur. Ona görə də təzədən-təzədən yoxlamağımız lazımdır. Count if. Burada kitab basdıq və yapışdırdıq bunu. Bura sadəcə olaraq ömtərizəsinə bağlayaq. Riyazət yerinə sayacaq bu, deməli kimyalar yazacaq kimya. Və bu şəkildə sayır. İndi bu nə işə yarayır? Məsələn mən bir cədvəl qururam. Təsadüfi olaraq bura yazıram ki, məsələn ana dili Məsəl üçün riyaziyyat riyaziyyat indi fikir verin. Baxın, ana dildə riyaziyyat artıq 1 gəldi, saatların başlayıb saymağa. Məsəl üçün bura yazıram ki, coğrafiya, məsələn bura yazdım ki, kimya, bura yazdım ki, fizika, bura yazdım ki, məsəl üçün tarix, belə yazdım. Bura yazaram, məsəl bunların dərsi burada bitsin. Bunu kopyalayaq, Ctrl C, Ctrl V bura, sonra da bu hissə günə Ctrl V, sonra da bura Ctrl V, sonra da bura Ctrl V və bütün günlərə saydıq yazdık. İndi fikir verin. Artıq bu buların hamısının sayıb və deyir ki, ingilis dili deyir 0'dır. Niyə ingilis dili 0'dır? Həmin ingilis dili yazmışam mı deyib yuxarı baxa bilərsiz. Görərsiz ki, ingilis dil də ordan əlini eləməmsiniz yazmamısınız. Və yazmadığınız üçün də təbii ki ona 0 verib, qalan hamısına 6.6 qiymətlərini verib. Ədəbiyyatı ki burada yenə də formatlarla bağlı işlər görə bilərsiniz, qalınlaşdırmalar eləyə bilərsiniz və s. kimi işlər apara bilərsiniz. Və bu da sizin gözəl qəşəng dərslə cədvəliniz. Və, və təbii ki bunu digər bütün günlərə də adaptasiya eləyəndə, məsələn bunu da necə eləyəcəksiniz? Belə ə başlayacaqsınız qıraq xətirlər doldurmağa. Yəni məsələn mən özüm biraz qısa yoldan gedəcəm. Təbii ki, sizə bunu etməyə məsləhət görmürəm. Bu şəkildə getdim. Buranı da kopyalayaq. Bir cə digə. Bu şəkildə bunu da çəkdik bura və beləcə çox belə basit də olsa dərs ədəvəlimizin ikinci forması yaranmış oldu. İstəsəniz bütün bu ərazini təzədən kopyalaya bilərik. Belə Deməcə siz bunları özünüz lazım olan kimi edəcəksiniz. Mən sadəcə cədvəlin dolu görünsün deyə bunları eləyirəm. Və bu şəkildə dərs cədvəliniz, illik dərs cədvəliniz hazır. Mən burada bəzi işlərim var. Ona görə buranın istəyirəm ki, tez zamanda da olsun ki, mən onları keçə bilim. 1 2 3 4 5 6 dənədir. Burdan da 1 2 3 4 5 6 seçsək, hardasa burdan eləyir. Bunu da götürək. Ctrl C və gətirdik burdan, burdan. Ctrl V. Və cədvəlimiz doldu, amma bir sıxıntı var. Ha, hə, sıxıntı oldu ki mən şeyləri də kopyalamışam. O təbii ki problem eləyir. 1, 2, deməli 3, 4, 5, 6 bunu çəkdi aşağı doğru. Bu şəkildə və Ctrl C və bunu da gətiririk. Burda Ctrl V. Və salam. Cədvəl doldu. İndi təbii ki burada sizdə müxtəlif siniflərdə, müxtəlif saatlar olacaq. Bu aydın məsələdir. Mən ona dərish olum. Mən sadəcə bəzi vacib şeyləri istəyirəm ki, görək. İlk öncə, e, burada hər bir hissə ayrılıb, bunu unutmuruq. Burada siniflər və günlər yazılıb. Siniflər və günlər yazılan yerdə bəzən ola bilər ki, bax bu hissədə fikr verirsinizmi? Bəzi genişləndirmələr aparırsınız. Məsələn, sinifləri bu şəkildə ayırırsınız, belə. Ayırırsınız və ondan sonra burdan e, sizə lazım olur ki, bu hissəni, baxın bu hissəni ə e, görməzdən gələsiz və ya iki yerə böləsiz. Bunun üçün də bu hissəni iki yerə bölmək üçün bizim burda, e, deməli, insert bölməmisdə elə bir e, funksiya yoxdur. Yəni siz şeyi xananı iki yerə bölə bilməyəcəksiz. Bunun üçün tək etməli olduğunuz şey burda təzə xana yaradıb, bir dənə burdan eləyək, insert yeni xana yaradıb, bu xananı yuxarılarda birləşdirirsiniz. Baxın, burada bir dənə ona fikir veririk. Yuxarıda bunları birləşdirirsiniz, amma burada birləşdirmirsiniz. Yəni bu çox incə bir detaldır. Buna bir də nə fikir verək. Yuxarılarda bunu birləşdiririk hər birini də. Necə bir şey, belə birləşdirə-birləşdirə gedə biləcəyimi görən. Bəli, birləşdirə-birləşdirə gedir və belə. Hamısını da birləşdirirsiniz və yazı tipləri təbii ki bu birləşmədən sonra biraz böyüyə bilərlər. Çünki yer genişdir bu şəkildə. Və birləşmədən sonra siz bunların ikisini də sıxa bilərsiniz biraz yuxarıdan da aşağıdan olmaqla. Belə. Və ondan sonra artıq bura yaza bilərsiniz. Məsələn, burada sizdə əgər ə, siniflərdirsə, bura yazın siniflər, lazımsa əgər siniflər və bunun da altına yazın, deməli, günlər, belə. Siniflər hissəsində yenə biraz formatlama aparmaq lazımdır. Deməli, belə, belə, biraz böyüttük. Belə, siniflər və günlər. Bu şəkildə bu hazırdır. Və indi burada son tamamlama istəyimizi görək. Deməli bu hesablamalar təbii ki uzanacaq. Baxın bu hissəyə gəlirəm. Bunlar təbii ki necə fənninə görə uzanacaq. Bu sizdən asıldı. Bu hissə genişlənəcək, bunu bilirsiniz. Mən indi sadəcə oluq ümumi dizaynı vermək istəyirəm. Bu şəkildə seçdik bütün cədvəlimizi. Yenə də cədvəlimizə bir dənə bəyyərlətdiyimiz kimi qalın kənar xətt qoyuruq. Qalın kənar xətt qoyandan sonra bütün bu sütunların olduğu hissələrə, bu bura qədər yenə də qalın kənar xətt qoyuruq. Onun sonra bu hissiyədə, burdan bura qədər olan bölməyə də yenə də qalın kənar xətt atırıq. Ondan sonra da bunların hər birini bu şəkildə seçib, bir dəqiqə. Bəli, hər birini bu şəkildə seçib, qalın kənar xətlər əlaqə edir. Yəni birindən birinə əlaqə eləsək artıq onun üçün kifayətdir. Çünki onsuz da ortadakində bu bilinmir. Və bu şəkildə qalın kənar xətlərimiz də atdıq və beləcə sizin dəst cədvəlləriniz artıq hazırdır. Sonra təbii ki, əsas problemlər başlayır. Müəllim yoldaşların sifarişləri işə düşürsüz, başlayırsınız burada Excelin sizə verdiyi imkanlara baxmayaraq əllən saat yer dəyişdirməyə və təəssüf ki, bu hələ də bizdə yaşanır və beləcə başlayırsınız bunları yerinə yetirməyə. Yenə deyirəm, bu Exceldə cədvəl yığmaq arzuolunmayan bir şey idi. Bunu qeyd edəlik. Amma biz hər halda, məsəl üçün başqa variant olmayanda Excel-də bunu necə eləmək olar, bunu öyrənməyə çalışdıq. E, düşünürəm ki, faydalı oldu. Bir xeyli vaxtımız getdi buna, amma ümid edirəm ki, hər biriniz dərs cədvəllərinizi yığa bilərsiniz. E, bilə növbəti videoda illik planlaşdırmadan danışırıq. Yəni elə bir cədvəl yığacaq keçsəcə bütün bayram və qeyri-iş günlərində o göstərəcək sizə və orada sadəcə bir şey qalacaq ki, e, kopyalayıb jurnala köçürmək. Yəni başqa etməli olduğunuz bir şey qalmayacaq ə belə diqqətiniz üçün təşəkkür edirəm növbəti video dərslərdə görüşənə qədər deyirəm hələlik